Quran-Kəmdə bir gözəl bir dua var. O duanı istədim dinləyicilərimizlə bölüşüb. Əgər bir insan yəqinliklə bu duanı etsə, Allah onun üçün gözəl həyat yolu seç seçər. Yəni həyat yolu gözəl olar, evladları da gözəl olar. Baxın, elə bir duadır ki, həqiqətən də, yəni çox insan buna ehtiyacı var. Hətta ey, insan evli olsa belə Allah onun evliliyini gözəlləşdirir, evladlarını gözəlləşdirir. Yəni qalbi pak olar, həyatı gözəl olar xoşbəxtli hissədir, gözəlliyi hissədir. Allah təala bu duanı çox sevir və sevdiyi üçün də Quran-ı Kərimdə buyurub. Hətta bu duanı edənlərə Rəhmanın qulları adlandırıb, baxın. <laughs> Rəhmanın qulları adlandırır. Və həmçinin onlara cənnəti vəd edib və onlar cənnətə girəndə mələklər onlara salam verəcək, hətta Allah onları da salamla qarşılayacaq. Onlar səbir etdilərinə görə cənnətə yüksə məqamla mükafatlandırılacaq və orada hörmət və salamla qarşılanacaqlar. Kimlərdir bunlar? Nədir bu dua? Allah da bu qədər önəm verib. Baxın Alta buyuru Furqan surəsində. Vallazina yaqulun rabbana hablana min azwajina wazzurriyatina qurrata a'yunin. Öz dilimizdə, yəni bəzən gəl indi insana transkriptnə oxuyur, düzgün oxumur. Əla ondan sonra öz dilimizdə eləyək. Ərəbcə bilən oxusun. Bilməyən öz dilimizdə. Çünki insan duanı bilərək oxumaq nədi gözəldir. Baxın, Allah dedik onlar belə deyəl, ey Rəbbimiz. Bizə gözümüzü aydınlatan zövqcəllər və nəsillər bəxş eylə. Yəni həyat yoldaşım gözümün nuru olsun. Evladlarım gözümün nuru olsun. Həyatım aydın olsun. Ailəm bərəkətli olsun, xoş olsun. Baxın, nə özəmətli bir duadır. Ey Rəbbimiz, öz dilimizə, öz dilimizə bizə gözümüzü aydınlatan aydınlandıran zövqcələr və nəsillər bəxş eylə və bizi müttəqilərə imam et deyərlər diye deyə, nəyə quran kim nə deyir tərifləyir möhtəşəm bir dua